44 günlük vətən müharibəsində Azərbaycan ordusunun daha bir itkin düşmüş hərbiçisinin şəhid olduğu aşkarlanıb. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Bildirilib ki, Mirovdağ istiqamətində gedən döyüşlərdə şəhid olan tabor komandiri Polkovnik Leytinant Atəm Əliyevin nəşi tapılıb. Polkovnik Leytinant Əliyev Atəm Vaqifoğlu 1982-ci ildə Ağdaşın Abad kəndində anadan olub. O, həyatının 20 ilini Azərbaycan ordusuna həsr edib. Vətən müharibəsində taboru ilə birlikdə Mirovdağdakı bir çox yüksəkliklərin alınmasında iştirak edib. Daha sonra həmin istiqamətdə gedən döyüşlərdə itkin düşmüşdü. Ailəlidir və iki övladı var. Allah rəhmət eləsin.